İnsan içini dəyişmək üçün dünyaya gəlib və dəyişmək üçün gərək istəkləri və yox deyəsən, bəzi istəklər var. Ona görə deyirlər 7 yaşından uşağa ədəb ver. Olmaz denən, qoy özünə olmaz deməyi öyrənsin. Çünki bütün həyat bundan ibarətdir. Axıra qədər özünə olmaz deməklə qabağa gedəcək. Ona görə də 7 yaşa çatdısa artıq denən olmaz. Ədəb nədir? Keçən dəfələrdə demişdik, yazını öyrət ki, xətti yaxşı olsun. Xətt yaxşı olmaq nə deməkdir? Yəni ürəyin istəyən kimi yazma. Hətta yazıda da istəyə qarşı get. Gəldi iş dərsdən, məsələn çantasını atdı sonra dinən olmaz. Gəl götür, onun həvəsi yoxdur onu eləməyə. Amma məcbur elə, gətir çantanı götür, apar. Biz hərdən uşaqlarımızı sığallayırıq bu yaşda. İstədiyini eləyirik, amma böyük xəyanətdir. Çünki həyat gözləyir onu qarşıda. Və həyatda da bütün fəzilətlərin anası onun özünə yox deməsidir. Ona görə 7 yaşdan başda artıq həyata hazırlayır onu.